Ukrayna hadiseleri, ATƏT'in parlament asambleyasının coğrafyasını değişib desek yanılmarıq. Asambleyanın 23-cü sesiyasında önə çəkilən mövzular da bundan xəbər verir. ATƏT'de Rusiyanın idarəçiliyini azaltmaq, insan haqlarının qorunmasına ayrıca önəm vermək. İyunun 28-də başlanan sesiyanın gündəminə Rusiya Federasiyasının Helsinki prinsiplərini pozmasına dair qətnamə layihəsi və əlavə bənd salınması təklif edilib. Sənədin əsas müəllifi ABŞ-dan olan Benjamin Cardin'dir. Asambleya hesab edir ki, 2014-cü il martın 16-sında Kırım'da keçirilən referendum legitim deyil və qanunsuz aktı. Bunun nəticəsinin də heç bir hüquqi qüvvəsi yoxdur. Layihədə ATƏT ölkələri Kırım'ın aneksiyasını tanımaqdan imtina etməyə çağırılır. Milli Məclisin üzvü Bahar Muradova bildirib ki, Azərbaycan nümayəndə heyətinin Ukraynanın ərazi bütövlüyü ilə bağlı mövqeyi bir mənalıdır. Mən söylədim ki, Zəvəquşunun gözünün biri açıqdır, biri bağlı. Yəni, iki gözü ilə baxıb bütün münaqişələri eyni anda görməlidir. Və bizim tələbimiz Helsinki yekun aktı prinsiplərin ayrılıqda götürmüş bir ölkəyə yox, ATƏT regionuna daxil olan bütün ölkələrə və bütün konfliktlərə eyni dərəcədə şamil edilməsidir. Bizim tələbimiz bundan ibarətdir. Biz özlüyündə qətnamə layihəsinin əleyhinə çıxmırıq, özlüyündə Ukraynanın ərazi bütövlüyünün əleyhinə çıxmırıq. Bahar Muradova Rusiyanın Azərbaycan ərazisini işğal etdiyini düşünürsünüz sualına cavab verməyib. Rusiya Dövlət Dumasının sədri Sergey Narışkin Bakıda ATƏT-in Parlament Asambleyasının prezidenti Ranko Krivokapiç ilə görüşüb. Krivokapiç Narışkinə Rusiya Federasiya Şurasının Ukraynaya qoşun yerdilməsi barədə qərarını ləğv etməsini alqışladığını deyib. Sergey Yevgeniyeviç, siz həmçinin millətlərin öz müqəddəratını təyin etmə hüququnun vacibliyindən danışmışsınız asambleyada. Rusiyadakı xalqların, məsələn Çeçenlərin də eyni hüququnu dəstəkləyirsinizmi? Sadirjit несколько норм, в том числе норму о территориальной целостности. Bilirsiniz ki, BMT nizamnaməsi bir sıra normalar, o cümlədən dövlətlərin ərazi bütövlüyü normasını və xalqların öz müqəddəratını təyin etmək hüququnu etiqə edir. Eyni normalar Helsinki yekun aktında da var. Onların bir-birinə nisbəti çox mürəkkəbdir və mən indi uzun-uzadı beynəlxalq hüquqa istinadən sizə o normalar haqqında danışa bilərəm. O cümlədən BMT Beynəlxalq Hüquq Konvensiyasına istinad edə bilərəm ki, orada bu normaların hansı şəkildə uzlaşması barədə aydın təsəvvürlər var. Право, которое, так сказать, дает ясное представление о том, каким образом и в какой ситуации соотносятся эти два международных принципа. Sonuçta Çeçenlərin bu hüququ var ya yox? Если говорить о Kırımda baş verənlərə gəlincə, bunlar tam olaraq beynəlxalq hüquq çərçivəsində Kırım sakinlərinin demokratik seçimi əsasında baş verib. Жители Крыма. Plenar iclasının açılışında Prezident İlham Əliyev də çıxış edib. İcra edirəm, bildik ki, fundamental insan hüquqlarını təmin edə bildik və də bu yolda biz uğurlar qazandıq. Azərbaycanda bütün azadlıqlar toplaşmaq, mütəşəkkil olmaq və ifadə etmək azadlıqları media azadlığı var, yüzlərlə media nəşrləri Azərbaycanda var, internet azaddır. Bizim əhalimizin yarısından çoxu internet istifadəçiləridir. İyunun 29-da sessiya bənzər və bu fikirlərə əks olan çıxış və müzakirələrlə davam edib. Reporterların Azadlığı və Təhlükəsizlik İnstitutunun rəhbəri Emin Hüseynov hazırda Azərbaycanda 10 jurnalistin həbsdə olmasına diqqət çəkib. On il ərzində Azərbaycanda 2 jurnalist qətlə yetirilib. Müstəqil medianın reklamdan yararlanması problemdir. Çünki ölkə iqtisadiyyatı monopoliyadadır. Ölkədə 30-a yaxın çap mediası var, 2 müxalifət qəzeti var. Müstəqil qəzet olan Zerkalı isə 3 həftə bundan əvvəl bağlanıb. Azərbaycan hökuməti beynəlxalq qurumları inandırmaq istəyir ki, bizdə internet sərbəstdir, media tam azaddır. Düzdür, internetə çıxışımıza məhdudiyyət qoyulmayıb, amma internetdə yazan 6 bloggerimiz həbsdədir. Belə bir vəziyyət yaranıb ki, internetdə yazanlar özlərinə senzura tətbiq etmək məcburiyyətində qalıblar. Müzakirələrə qatılan Azərbaycan parlamentinin vitse-spikeri Bahar Muradova Azərbaycanda öz fikirlərini deməkdən çəkinməyən gənc vətəndaş cəmiyyəti üzvlərinin olduğu ilə fəxr etdiyini deyib. Müxtəlif ölkələrdən 300-ə yaxın parlamentarinin qatıldığı sesiya 5 gün davam edəcək. İyulun 1-dəki sesiyada Ukraynadakı böhran ayrıca müzakirəyə çıxarılacaq. Sesiyanın sonuncu günü iyulun 2-sində Bakı bəyannaməsi qəbul ediləcək. Bu bəyannamədə siyasi təhlükəsizlik, insan hüquqları və iqtisadi məsələlərlə bağlı tövsiyələr yer almalıdır.